Bəzi müfəssirlər deyir, onun duasını öz duavuz kimi sanmayın ha. Sizin bəzi dualarınız var, günahlarınız qarşısında maniyədir. Peyğəmbər duası belə deyil. Maniyə yoxdur Peyğəmbərin duasının qabağında. Adam xoş o insanın halına ki, Peyğəmbər onu dua eləyə. Peyğəmbər onu dua eləyə. Peyğəmbər bir nəfəri dua elədə həqiqətən xoşbəxt insandır. İmam Zaman bir nəfəri dua eləyə. Ki bu da yəni belə deyilə bilməyin ki imam dua eləmir. İmam bir ümumi dua eləyir ümməti. Ümmətin çətin vəziyyətində ümməti dua eləyər. Bir də xüsusi dualar eləyir bəzi vaxtlar. Xoş o insanların halına. Xüsusi dualar edilir. İmam onu. Deyir Peyğəmbərin duasına yüngül yanaşmıyor. Ayə budur. Allah deyir ha. Onun duası elə belə deyil ha. Onun duası aləmi silkələyər. Aləmi. Üçüncü mənası budur. Buyururlar ki La tec'al dua ar-rasul beynekum ke dua ba'dikum ba'd. Dua burada yani çağırış. Bir-birinizi çağırırsınız. Peyğəmbəri ilə çağırmayın. Yani bir-birinizi çağıranda ay filan kəs adımızla çağırırıq. Deyir Peyğəmbər dua adı ilə çağırma. Heç mən Allahın adı ilə çağırmıram. Quran-ı kərimə baxın. Bir dənə ayə tapa bilmərsiniz ki, çağırış mənasında Peyğəmbər belə adı ilə çəksin. Deyir ya eyyuhar rasul ay Peyğəmbər. Ya eyyuhal muzzəmmil. Ya eyyuhan nəbi. Belə çağırır onu. Ümumiyyətlə bu qaydadır. İnsan gələk, belə deyək, bəzi insanların ehtiramın qoruya saxlaya. Məsələn, müəllimin, ruhaninin ehtiramı adı ilə çağırmazlar ki. Düzdür. Ya məsələn, bir nəfər ki, İslam'a böyük bir xidməti var, onu ehtiramla çağırarlar, ehtiramın qoruyarlar. O da mənim kimi adamdır. Belə bu söz deyil ki. Ehtiram qorunmalıdır. Mən bir dənə hədis qeyd eləmişəm burada. Qala Rasulullah, Peyğəmbər buyurur, وَدَعَ أَرْبَعًا فِي أَرْبَعٍ Dört şey Allah dört şeydə qərar verir. Bərəkətul elm, elmin bərəkəti. Fi təzimil ustad, ustadın ehtiramındadır. Ustadın ehtiramını saxla, elmin bərəkətli olsun. Olub üçün çox bilirsən, bərəkətsizdir, faydasızdır. Çünki ustadın ehtiramını saxlayamamışsın. Bərəkətul elm dedim ustaddadır və bəqaul iman iman istəyirsənsə qalsın fi təzimillah Allahın o Allaha təzim elə Allahın adının ehtiramını saxla Allahın Quran-ı Kərimnə ehtiram saxla onun qarşısında məsələn ayağı imkan təqdirində uzatma ya Quranı açdın oxudun öp gözünün üstünə qoy təzim elə Qurana Qurandır bu üçüncü buyurur Ləzzətul iş fi birril valideyn. Həyatın ləzzəti ata-anaya ehtiramdadır. Niyə həyatın acılaşıb, mənasını itirib? Çünki ata-anaya ehtiram eləməmsən. Və nəcatu minənnar fi tərki əzail xəliq. Oddan qurtulmaq istəyirsənsə, insanlara zülüm eləmə. Cəhənnəm odundan xilas olmaq istəyirsənsə, insanlara zülüm eləmə. Peyğəmbəri çağıranda Allah deyə necə çağırın? Diqqətli olun, ya eyyuhar rəsul deyin, ya eyyuhan nəbi deyin. Dilə bu ayını xanım Fatimə eşitdi, gəldi çağırdı, ya eyyuhar rəsul deyəndə, dedi, qızım, bu sənə aid deyil. Bu başqaları elədirsin. Sən deyən, ya əba, sən ata deyən. Xanım Fatimə üçün Peyğəmbər belə dedi. Sən mənə də ata deyən. Bu daha yaxşıdır. Məsələn, davamı var, elə bu yaxşıdır. Ata deyən, ata səslə. Bir haldakı ata və anasan. Və başqa bir ayə deyirəm. Quran-ı Kərimdən Peyğəmbərimiz haqqında. Allah buyurur, Ləqəd mənnəllah ələlə müminin izbə'sə fihim rəsulən. Allah minnət qoydu boynunuza. Sizə Peyğəmbər göndərdi. Sonuncu Peyğəmbər. Minnət ərəb dilində əzəmətli neymətə deyirlər. Yəni, əzəmətli bir neymət olanda ona deyirlər minnət. Allah deyir, sizə Peyğəmbər göndərdim, minnət qoymuşam sizin üzərinizə. Gör, kimi verdim sizə? Əziz bir şəxsiyyəti verdim sizə. Ona görə, həqiqətən,
Allah ən qiymətli, ən əşrəf bir insanı bizə nazil etdi, peyğəmbəri. Hədisdə var, deyir, peyğəmbər deyir ki, mənə edilən zülüm heç bir peyğəmbərə edilməyib. Belə baxanda məsələn Nuh neçə il ona, əsrlər ona zülüm eləyiblər. Niyə məhz bizim peyğəmbər bu kəlməni işlədir? Çünki ən şərafətli insan, ən dəyərli insan, belə deyək, ərşdən gələn insan gəlib düşüb bizim içimizə. Reşirsən, o onlara bir nəfər çox mühüm bir insandır. Anlaşılmır da o cəmiyyətin içində. Reşirsən. Onun üçün ən böyük zülümdür ona. O cürlə şəxsiyyət gəlib düşüb bizim içimizə və insanlar və bəşəriyyət lazımı qədəri onun ehtiramını qoruyub saxlaya bilmir. Bu məsələ budur. Bəli. Allah bu şəxsiyyətdən danışanda deyir: "İnnallaha və mələikətəhu yusalluna alən-nəbi." Allah və bütün mələkləri ona salavat göndərir. Allah və bütün mələklər ona salavat göndərir. Görür nə qədər bunun qəlbi genişdir ki, bu qədər salavatı, salamı qəbul edə bilir. Başa düşürsən, ruh gərək güclü olsun. Bilirsiniz, o qədər salavat, salamın gəlməsi, ruh gələk əzəməti olsun ki, qəbul edə bilsin. Peyğəmbər qəbul edə bilir. Ona görə də rəhmətən lil aləmindir. Bütün pey aləmlərə rəhmətdir. Bütün mələikə ona salam, salavat göndərir və bütün aləmlərə nədir? Rəhmətdir. Allah Nuhdan danışır Quranda, deyir, Səlamun alə Nuh fil aləmin. Bütün aləmlərdən sənə nə olsun? Salam olsun. Bütün aləmlərdən Nuh'a salam var, amma həmən aləmlərin rəhməti Rəsul-i Əkrəmdir. Ona görə Nuh'la bizim peyğəmbər bu mənada müqayisə oluna bilməz. Bütün aləmlərdən sənə salam olsun. Əgər bir insan peyğəmbərə itaət eləsə Allah nələr verər? 4 dənə ayə yazmışam, eşidin və bilin. İtaət buyruqlarına əməl eləyin. Mən tövsiyə edərdim sizə peyğəmbərin sünnəsini götürün, açın, oxuyun. Peyğəmbərin sünnəsi süfrədə, səfərdə, yemək yeyəndə, uşaqla davranışda. Əllamə Təbətavanın belə bir kitabı var. Mən bilən tərcüm olub. Bilmirəm, gələk baxaq ki, tərcüm olub, yoxsa yox. Qardaşlar buradan başın yerlədir ki, olub. Oxuyun o kitabı. Tövsiyə edirəm. Ki, Peyğəmbərin sünnəsi də süfrədə necə iləşərdi? Səfərdə neyin yərdi? Uşağına necə davranardı, böyüyünə necə davranardı, paltarına qədər yazıblar, məsələn, necə kiyinərdi. Çox maraqlıdır. Oxuyun onu, əməl eləyin. O da bir növ itaətdir də. O da bir növ itaətdir. Bu itaətin faydaları nədir, xeyirləri nədir? Bir, Quran-ı Kerim buyur, Ətiyullah və Rəsul ləalləkum turhamun. İtaət eləyin ki, Allahın rəhməti sizə nazil olsun. Birinci fayda, Allah rəhməti sənə nazil olar. İki, və mən yuti Allah və rəsuləh yudhinhu cənnatin. İkisi uxrəvidir, axirətdir. Cənnətin qapıları üzv açılar. Bu da ayət. İtaət elə, cənnətin bütün qapıları sənin üzərinə açılsın. Cənnət bağlarına daxil edər sənə. Cənnat cəmdir. Bağlarına, cənnətlərinə. Üç, mən yuti Allah və Rəsul fə ulaikə məalləzinə ənəəmə Allah aleyhim minən nəbiyyin. Davamı var, və sıddiqin və şühədai və salihin. Və həsünə ulaikə rəfiqa. İtaət elə son peyğəmbərə, peyğəmbərə rəfiq olarsan. Rəfiq yəni dost. Peyğəmbərə dost olarsan. Elə indi də dost olarsan. Peyğəmbər olar sənə dost və qardaş. Allah bunu nəsib eləyə bir insana da, məsələn, məsum deyə ki, o mənim dostumdur. O mənim, mən Şəhriyar haqqında səhv eləmirəm, sadəcə Şəngili təsdiqləyər o şeiri ki, vardı Əli. Elə ey xumayı rəhmət toçə ayəti xudara, bir şeir ki yazmışdı, qoymuşdu balışın altına da. Qoymuş balışın altına yatımda, saxlamışdı, elə çıxartmamışdı üzə. O dönəmdə Mərəşi Nəcəfi səhv eləmirəmsə. Yuxuda o şeiri ona dedilər. Şeiri ona dedilər əvvəldən axıra qədər də tamamən də yadında saxladı şeiri deyir. Yuxudan durdu. Və orada da bir söz dedilər ki, bizim şairimiz.
Deməli, əşi durdu ayağa, axtarmağa başladı, bu kimdir? Tapdı bunu. Dedi, sən belə bir şeir yazmışsan, dedi, nə? Şeiri da dedi ona. Şəhriyar deyib, baxdı belə, ilahi, bu şeiri mən heç kimə danışmamışam. Heç kimə. Ondan sonra dedi, sənin üçün bunu deyiblər, bizim şairimiz. Bax, həyat budur da, deyələr, rəfiqimiz, bizə aid olan, bizim xətibimiz, vaizimiz, şairimiz, məddahımız, qarimiz. Yol açıqdır. Həqiqətən yol açıqdır. Rəfiq olmağın yolu açıq. İn kuntum tuhibbunallah fəttəbiuni yuhibbukumullah. Əgər peyğəmbərə qulaq assız, Allahın məhbub olarsız. 4. 4 dənə söz demişsə. Allahın sevimlisi olarsız. Bir xüsusi rəhmət, 2 cənnət qapılarının açılması, 3 rəfiq olmaq peyğəmbərə, 4 Allahın məhbubu olmaq. Bu Quran ayələrdir. Ki kənara çıxmamış. Allah bizə belə qapılar açıb. Əziz peyğəmbərlə ünsiyyət qurmaq üçün.